Salam hörmətli izləyicilər. Biləcəri 11-ci döngə yola Astanovkaya yaxın, DSK yoluna yaxın təzə salınan novostroykaların, binaların yaxınlığında belə bir geniş həyət yanı sahəsi olan bu evin arxa hissəsində belə bir qladovkası, evin podvalı da var. İsə evin arxa hissəsində belə qladovkalar, sanitar qovşağı da var. Arxa hissəsində evin bütün pəncərələri öz həyət yanı sahəsinə açılır. Göründüyü kimi belə yerdən hündür, kürsülü, geniş həyət yanı sahəsi olan ümumi 3 sotda inşa edilmiş şəxsi bir tikilidir. Pilləkənlərlə qalxırsan, sol tərəfdə belə bir koridorda sanitar qovşağı, geniş belə bir sanitar qovşağı var. Ev demək olar ki, tam təmirli vəziyyətdədir. Özləri üçün tikilib, özləri hal-hazırda evin içərisində yaşayır. Girişdə belə bir qonaq otağı, göründüyü kimi sərgəli geniş qonaq otağı var. Ev ümumi 3 otaqdan ibarətdir. Geniş belə bir qonaq otağı. Ümumi 3 otaqdan ibarətdir. Evin ilkin qiyməti 74 min nəzərdə tutulub. Qiymətdə razılaşmaq olar, təcili satılır. Görünən evin arxa hissəsindəki pəncərədən görünüşü. Qiymətdə razılaşmaq olar, təcili satılır. Evin görünən əşyaları evin içərisində qalacaq. Əşyalı da satıla bilər. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var, istənilən vaxt əlaqə saxlaya bilərsiniz. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa, bizə müraciət eləyin, qısa bir zamanda satışına köməklik göstərək. Göründüyü kimi belə bir mətbəxi, geniş bir mətbəxi də var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Başqa hər bir qiymət evlərimiz var. Yola Astanovkaya demək olar ki, yaxın bir məsafədir. 300-350 metr məsafəsi var. Hal-hazırda tikilən binaların yaxınlığında. Sağ olun, bu qədər. İstənilən vaxt əlaqə saxlayın.